Küllü miqdarda mobil telefonunun ölkənin gömrük sərhədindən qanunsuz yolla keçirilməsi cəhdinin qarşısı alınıb. Doha-Bakı aviyarisi ilə gələn Rusiya və Azərbaycan vətəndaşlarına məxsus çamadanlarda mobil telefonlara bənzər təsvirlərin əks olunduğu müəyyənləşdirilib. Yoxlama zamanı Rusiya vətəndaşının 40, Azərbaycan vətəndaşının çamadanından isə 41 olmalı ümumilikdə 81 mobil telefon aşkar edilib. Həmin telefonlar əvvəlcədən gömrük orqanına təqdim edilməyib, şifahi, elektron və yazılı formada bəyan olunmayıb. Hər iki faktla bağlı araşdırma aparılır.